Çox bəyəndik. Dinləyirsən də malını? Bəli, bəli. Nizarlar evə çox gözəl müğənnidir. Səsini də bəyənirik, dinləyirik. Yəni, playlistimdə birinci növbədə olan mahnıları var. Konsertinə də gedirik, çox gözəl müğənnidir. Çox qəlbə bir imiclə gəldi o bizim estradamıza. Yaxşı idi, mən o vaxt onun imicini bəyənirdim. Xanım kimi də qəşəng xanımdır, yəni övladı var, ana kimi də az çox bilirəm ki, yəni izlədiyim qədəri ilə yaxşı anadır. Gözəl xanımdır, gözəl səs var, özünün dəsti xətti var. Musiqilərinə də, özünə də hörmətim var və show biznesdə qalmaqallarda həmişə adı demək olar çəkilməyən müğənnilərdən biridir. Gözəl Ağayeva məşhur müğənnilərdən biridir, yaxşı sənətçidir, yaxşı səsi var. Və fərqli, özünə uyğun fərqli səsi var. Min nəfərin içindən seçmək olur ki, yəni üzün görməsən də səsindən bilmir ki, bu Tunzalı Ağayevadır. Bax belə, Tunzalı xan.